Yanvarın 25-dən 29-na kimi İsraildən Azərbaycana qonaq gələn Akko şəhərinin meri Şimon Lankri, İsraildə Azərbaycan Dağ Yəhudiləri icmasının rəhbəri Nexamiya Şirin, Valeri İlyayev, Hayva Universitetinin doktorantı Arye Gut və İsraildən olan tanınmış dərgilərin jurnalistləri Azərbaycanda qonaq oldular. Yanvarın 27-sində Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin və Bakı Slavyan Universitetinin birgə təşkilatçılığı ilə Holokost və Xocalı müasirlərin gözü ilə mövzusunda dəyirmi masa keçirildi. Tədbir, bəşər tarixinin ən dəhşətli faciələrindən olan Holokost soyqırımının nəticələrindən bir daha ibrət götürülməsi məqsədi ilə keçirilir. Holokost dünyada beynəlxalq cinayət aktı kimi tanınıb. 2005-ci ildən bəri hər il yanvarın 27-si BMT Baş Assambleyası tərəfindən Beynəlxalq Holokost qurbanlarının anım günü kimi qeyd edilir. Holokost və Xocalı faciəsi qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad ediləndən sonra dəyirmi masanın moderatoru Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Professor Azad Məmmədov Holokost faciəsinin Azərbaycanda müasirlərin gözü ilə müzakirə edilməsi multikulturalizm dəyərlərinin təzahürü olduğunu dedi. İsrailin Akko şəhərinin meri Şimon Lankri Azərbaycan icması barədə məlumat verdi. Xocalı faciəsini dünyanın tanıması üçün biz nə etməliyik sualını belə cavablandırdı. Biz dünyaya bu faciəni tanıtdıq. Siz də yorulmayın, dayanmayın. Sizin dostlarınız çoxdur. Biz də sizə kömək edəcəyik. Yəhudilər bütün dünyada yorulmurlar. Bütün xalqlarla bu barədə ünsiyyət aparırlar. Siz bizdən bu nümunəni götürün. Harda olsanız, kiminlə rastlaşsanız, Xocalı faciəsindən, onun qurbanlarından danışın. Sizin də səsinizi bir gün dünya eşidəcək. Bakı Slavyan Universitetinin rektoru Professor Asif Hacıyev Holokost və Xocalı soyqırımlarını bəşəriyyətə qarşı törədilmiş qanlı cinayət adlandırdı. Multikulturalizmin Azərbaycanda həyat tərzinə çevrildiyini qeyd edən İsrailli qonaq bildirib ki, bu cür tolerantlıq bütün dünyada bərqərar olsa, onda Holokost faciəsi kimi dəhşətli hadisələr bir daha baş verməz. Milli Məclisin deputatı Yevda Abramov Holokost və Xocalı soyqırımlarını iki xalqın başına gətirilən dəhşətli müsibət adlandırdı. Xocalı faciəsinin dünyada tanıdılması üçün Azərbaycanda yaşayan yəhudilərin əllərindən gələn etdiklərini söylədi. Daha sonra Azərbaycan Dağ Yəhudiləri icmasının nümayəndəsi İsrailli tədqiqatçı Arye Gutun Xocalı İsraillilərin gözü ilə sənədli filmi təqdim edildi. Я очень хочу читать, я думаю, что вы можете это сами прочитать, потому что страшные слова, которые я просто... Мне очень тяжело это перечитывать. Dəyirmi masanın sonunda iştirakçılar belə bir ümumi qənaətə bölüşdülər ki, çağdaş dünyada antisemitizm, irqçilik, ksenofobiya, islamofobiya və insanlara kütləvi nifrət aşılayan digər cinayətlərin qarşısının alınmasında multikulturalizm dəyərləri dövlət və vətəndaş cəmiyyəti qurumları tərəfindən təşviq edilməlidir. Azərbaycanda rəsmi səfərdə olan İsrailin Akko şəhərinin meri Şimon Lankrinin başçılıq etdiyi nümayəndə heyətinin üzvləri Quba şəhərində ziyarət etdilər. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin əməkdaşı Rəşad İsmayılovun müşayiəti ilə qonaqlar əvvəlcə Quba rayonundakı Heydər Əliyev mərkəzi ilə tanış oldular. Daha sonra Akko şəhərinin meri Şimon Lankrinin başçılıq etdiyi nümayəndə heyətini Quba rayonunun icra hakimiyyətinin birinci müavini Yusif Abidov qarşıladı. Ev sahibi qonaqlara Quba şəhərinin tarixi və bugünkü infrastrukturu, inkişafı, sosial durumu barədə ətraflı məlumat verdi. Dəyirmi masa arxasında həm də 1918-ci ildə və zaman-zaman Azərbaycanlıların başına gətirilən soyqırımlar, Quba soyqırımı barədə də müzakirələr aparıldı. Akko şəhərinin meri Şimon Lankri Quba ilə Akko şəhərinin qardaşlaşması haqqında bir memorandum hazırlamağı təklif etdi. Eyni zamanda bildirdi ki, bu memorandumun əsas şərtlərindən biri hər il Akkoda Xocalı soyqırımının qeyd olunması bəndi olmalıdır. Görüşün davamı olaraq qonaqlar Quba kütləvi məzarlığını və soyqırım muzeyini ziyarət etdilər. Kütləvi məzarlıq haqqında təəssüratlarını bölüşən Şimon Lankri dedi: Bu böyük faciədir. Azərbaycan xalqına qarşı törədilmiş böyük bir soyqırımdır. Yəhudi xalqı böyük əziyyətlər çəkib. Biz yəhudilər bilirik ki, onları Azərbaycanlı olduqlarına görə qırıblar. Bu, heç bir insani fikirlərlə uzlaşmır. Mən sizə görə fəxr edirəm ki, bu işləri görür, faciə haqqında həqiqətləri üzə çıxarırsınız. Lakin bunu dünyaya yaymaq lazımdır. Biz Azərbaycan xalqına böyük hörmətlə yanaşırıq. Xocalını öz faciəmiz kimi qəbul edirik, öz soyqırımımız kimi. Yəhudilər bütün həyatı boyu böyük soyqırımlar yaşayıb. Eşitdiyimə görə bu hadisələr zamanı Azərbaycanlılarla bərabər yəhudilər də qırılıb. Bunu öz faciəm kimi qəbul edirəm. Bu, insanlıqdan uzaq bir dəhşətdir. Azərbaycan xalqının böyük soyqırımıdır. İnsaniyyətdən uzaq bir şeydir.
Qonaqlar soyqırım muzeyini də ziyarət etdilər. Şimon Lankri xatirə kitabına ürək sözlərini yazdı. Uzaqdan gələn qonaqlar üçün Qubanın Qırmızı qəsəbəsindəki sinaqoqda ibadət etməyin özü də tarixi bir an oldu. İsrailli nümayəndə heyəti burada ibadət edib dualar oxudular. İvrit dili dərslərinin keçirilməsini izlədilər. The Jerusalem Post qəzetinin xüsusi müxbiri Herb Keynon bir neçə gündə Azərbaycanda gördüyü qonaqpərvərlikdən Qubada ziyarət etdikləri məzarlıqda gördüklərindən heyrətləndiyini bildirdi. Ben düşünürüm ki bütün Yahudiler İsrail... Açığı deyim, Azərbaycan və Qafqaz yəhudiləri barədə məlumatım çox az idi. Burada insanlar çox sakit yaşaya bilir. Mən düşünürəm ki, bütün yəhudilər İsraildə yaşamalıdır. Lakin buradakı yəhudilər burada yaşamağa üstünlük verirlər. Azərbaycanda multikulturalizm və tolerantlıq öz əksini tapır. Akko şəhərindən gələn rəsmi qonaqlar Qırmızı qəsəbə sakinləri ilə də görüşüb, onların həyatı, məişəti ilə maraqlandılar. Azərbaycanlılarla yəhudilərin mehriban qardaşlıq, dostluq və qohumluq şəraitində yaşadıqlarının şahidi oldular.